Yüksəliş müsabiqəsinin qaliblərinin adları kadrların ehtiyat bankına əlavə olunacaq. Gələcəkdə dövlətin bununla bağlı böyük planları var. Bunu Gənclər və İdman Nazirinin müavini, Yüksəliş müsabiqəsi komitəsinin rəhbəri Fərhad Hacıyev final öncəsi keçirdiyi mətbuat konferansında bildirib. Onun sözlərinə görə, müsabiqə çərçivəsində Qarabağla bağlı xüsusi bir tapşırıq olacaq. Qaliblərin hər birinə 20 min manat mükafat veriləcək. 60-a yaxın apellyasiya var, biz onların hər birini cavablandırmışıq. Amma, yenə deyirəm, apellyasiyalar, artıq yəni ekspertlər bu apellyasiyalara bir-bir baxırlar. Biz hər bir apellyasiyaya çox diqqətlə yanaşırıq, onlara çox böyük dəyər veririk. Onlara da əsaslandırılmış, elə təbii ki, apellyasiyalar var, əsaslandırılmamışdır. Elə insanlar var ki, deyir ki, yox, mən mütləq qalib olmalıydım. Mənim aldığım təhsil, bugün iş yerində tutduğum vəzifə, artıq mən qalib olmalıydım. Heç müsabiqə şərtsiz təmənnası, şərtsiz, belə deyək, mən orada artıq qalib elan olmalıydım. Heç müsabiqədən keçirilmədən də elə iddialar da var, amma biz təbii ki, hər bir iddiaya qarşı əsaslı formada onun nəticələrini təqdim edirik, göstərdiyi bilikləri təqdim edirik. İyulun 10-u 11-i tarixlərində keçiriləcək final mərhələsində iştirakçıların 9 səriştəsi ekspertlər tərəfindən qiymətləndiriləcək. Qiymətləndirmə təqdim edilən keyslər üzrə aparılacaq. Qeyd edək ki, Yüksəliş müsabiqəsi Prezident İlham Əliyevin 26 iyul 2019-cu il sərəncamı ilə intellektual səviyyəsi və idarəçilik bacarıqları yüksək olan perspektiv rəhbər şəxslərin müəyyən edilməsini, ölkədə kadr ehtiyat bankının yaradılmasını təmin etmək məqsədi ilə yaradılıb.